Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Yasama rayonu üzrə Murtuza Muxtarov küçəsinin Bəsti Bağırova küçəsi ilə kəsişməsindən Süleyman Rəhimov küçəsi ilə kəsişməsinə dək olan hissəsində təmir işləri aparılır. Uzunluğu 900 metr təşkil edən küçə boyu köhnə asfalt beton örtüyünün yenilənməsi həyata keçirilir. Hazırda işlər son mərhələ üzrə icra olunur. Ümumilikdə bərpa işlərinin aparıldığı sahə 6900 kvadrat metr təşkil edir. Bununla yanaşı Yasamal rayonu üzrə investisiya proqramına uyğun olaraq təmir işləri General Həmidov küçəsində də aparılır. 340 metr uzunluğa malik küçədə hazırda yeni səki daşları düzülür. Təmir işləri aparılan ərazinin ümumi sahəsi 4000 kvadrat kilometr təşkil edir. Analoji işlər uzunluğu 300 metr olan Molla Pənah Vaqif və 600 metr uzunluğa malik Mirəli Seyidov küçələrində də aparılıb. Qeyd edilən küçələrin 7000 kvadrat metr sahəsi təmir olunub. Bu işlərə paralel olaraq küçə boyu səth sularının normal kənarlaşdırılması üçün nəzərdə tutulmuş yağış kanalizasiya sistemi də bərpa olunaraq işlək vəziyyətə gətirilib. Yeraltı kommunikasiya xətlərinin dəmir beton plitələri qaldırılıb, yeni baxış qapaqları qoyulub. İşlərin vaxtında yekunlaşdırılması üçün ərazi lazımi sayda canlı qüvvə və texnika cəlb olunub. Qeyd olunan ərazilərdə təmir işlərinin həcmi təbii ki, investisiya proqramına uyğun olaraq ayrılmış vəsait hesabına agentliyimizin rəhbərliyinin nəzarəti altında inşaat norma və qaydaların tələblərinin əsasən aparılıb. Təbii ki, tərtib olunmuş qrafika uyğun, həmçinin ölkə başçısının müvafiq sərəncamları və investisiya proqramına uyğun olaraq rayon üzrə təmir ehtiyacı olan digər küçə və yollarda da təmir tikinti işlərinin aparılması nəzərdə tutulur. 2021-ci ilin investisiya proqramına uyğun olaraq Yasamal rayonu üzrə ümumi uzunluğu 4 kilometr olan 11 küçə və yolda yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Qeyd edək ki, ölkə başçısının tapşırığına əsasən agentlik tərəfindən 2019-2020-ci illər ərzində Yasamal rayonu ərazisində 15 kilometrdən çox uzunluğa malik küçə və yol təmir edilib.